ARB kanalında yayımlanan həmin zar proqramı növbəti dəfə müzakirə yaradıb. Ola yazır ki, verilişdə qonaq olan müğənni Mənzurə Müsayevanın başına gətirilən əyləncəli hadisə sosial şəbəkələrdə söz-söhbəsiz ötüşməyib. Belə ki, ifaçının gözünə Verbox Şineşon eynəyi taxılıb və o özünü tarakanlar arasında görür. Bu zaman sənətçi qorxulu anlar yaşayıb. Qeyd edək ki, qısa müddət əvvəl prodüser Tarix Əliyev sosial mediyada rəy yazaraq Zahar Kamalın proqramının 7 canlıya reytingdə məğlub olduğunu demişdi. Nə çıxdı? Nədir burada qurtardı? Göstə. Göstə. Zor qorxaram mən. Al nədən qorx? Nədir? Zəmin olsun liftdən çölə baxın. Ay mama. Baxın o tərəfə. Ay. Göstə, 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 göstə. Göstə. Niyə nə oldu? Əlikram gəl bura. Əlikram gəl. Əlikram gəl.